Mehriban xanıma məktub yazdıq. Mehriban xanımdan da icraya cavab gəldi. İcra da dedi ki, biz sizə hələ heç nə eləyənmərik. Kanalımıza müraciət edən Mingəçevir şəhər sakini Qənimət Yusufova bildirir ki, o çox uşaqlı anadır və övladları ilə birlikdə kirayədə çətin şəraitdə yaşayır. Əlavə edir ki, durumu ilə və evlə bağlı icra hakimiyyətinə müraciət etsə də, indiyədək ona köməklik göstərilməyib. İşsiz və acınacaqlı vəziyyətdə olan ailə ölkə başçısına müraciət edərək, onların evlə təmin olması üçün köməklik edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar, video reportajı. Qızı, mən özüm qəhrəman anıyam, çox uşaqlı ana. Getmişəm dəfələrlə, icranın mavili mənə belə danışıb ki, demişəm, mənim evim eşiyim yoxdur da, uşaqlarıma kirələrdə baxıram. Məktub da yazıb göndərmişəm, deyiblər ki, sənə hələ ev düşmür də, biz özümüz ev verməliyik ki, sənə. Hə, mənə hara gedirəmsə, yəni pis qarşılayırlar da, yəni heç kəs bir söz demir. Özüm evsiz, eşsiz işləmirəm, evdar qadınam, körpə uşaqlar. Çevirdə heç kəs mənə baxmır. Dedi ki, köməkliyim mənim dəyənməz heç cürə sənə də, biz evzad hələ məlumdur, biz heç nə eləyəmməliyik. Heç nə icradan bizə köməkliyi olmayıb, heç birisindən. Özüm də dəfələrlə da yoruldum getməkdən icraya, yəni pis qarşılayırlar icrada. Mehriban xanıma məktub göndərirəm, gedirəm soruşmağa, özümə də pis cavab verirlər. Prezidentimizdən Mehriban xanımdan istəyərəm, İlham Əliyevdən, balalarıma mənim üçün bir dəstək olsunlar, köməkli eləsinlər. Ev barədə, ev meşiyim yoxdur. Əliyev İlqar Akiboğlu. Mən 8 uşaq atasıyam, balalarıma kirələrdə baxmışam, böyütmüşəm bu vəziyyətə kimi, indən sonra da inşallah böyüdəcəm. Prosto, yəni burada icrazada nə qədər getmişik, icrazad evlə bağlı, sadəcə torpaq, ev istəmişəm ki, balalarıma bir gün güzaran qurumda mən də getmişəm. Axırda da deyiblər ki, yoldaşım da gedib, axırda da deyiblər biz baxanmarıq, sonra Allah canını sağ eləsin, Mehriban xanıma məktub yazdıq, Mehriban xanımdan da icraya cavab gəldi, icrada dedi ki, biz sizə hələ heç nə eləyənmərik. Baxın, körpə balamızdır, yəni bir gündə bunların acı durumuna heç bir halda icra hakimiyyəti səviyyəsində və eyni zamanda adət üzrə dövlət qurumları tərəfindən heç bir yardım olunmur. Yəni bu göz qabağında da vəziyyətləri budur. Ev kirədə olunan evdə bax görürsüz, bərbad durumda.